Avqust ayının 3-ü 4-ü tarixində Balakəndə Azərbaycan Muaytay Federasiyası ilə Qartal Peşəkar İdman Klubunun birgə layihəsi çərçivəsində Azərbaycan və Gürcüstan komandaları arasında Muaytay turniri və 18 yaşına qədər gənclər arasında Respublika birinciliyi baş tutdu. Çempionatda az yaşlılardan ibarət qeyri-peşəkar, az gənclərdən ibarət peşəkar qrup mübarizə aparıldı. Peşəkarlar arasında mübarizə Azərbaycan təmsilçilərinin qalibiyyəti ilə nəticələndi. Elçin Eminov, Romeo Gavlaya, Gürcüstan 2-1 hesabı ilə qalib gəldi. Onu da qeyd edək ki, bu ayın sonunda Muaytay üzrə İran-Azərbaycan turniri keçiriləcək. Düşün galibi 3-0 hesabıyla Eldar Erzade Azərbaycan Elin İsmail Fidan Genizade Günel Gedimova Genç Haber.